Bugündən etibarən ali və orta ixtisas təhsili müəssisələrinə sənəd qəbulu başlayıb. Sənəd qəbulu iyunun 8-nədək davam edəcək. Bunu Dövlət İmtahan Mərkəzinin bugün keçirilən mətbuat konfransında Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə bildirdi. Onun sözlərinə görə prezidentin müvafiq sərəncamına əsasən ilk dəfə ali və orta ixtisas təhsili müəssisələrinə tələbə qəbulu ilə bağlı müraciət edən şəxslərlə yanaşı digər 5 kateqoriyadan olan və ümumi təhsil müəssisələrini bitirən Azərbaycan vətəndaşlarının qəbul imtahanlarında iştirakı dövlət büdcəsi vəsaiti hesabına həyata keçiriləcək. Bu il həmin fərmanla əlaqədar müəyyən dəyişikliklər 7 may tarixində, bu ilin 7 may tarixində dərc olunmuşdur. Və bu dəyişikliklər demək bizim sosial həssas təbəqəyə yönəldilmiş yenə də qayğı və diqqətdir. Çünki bu dəyişikliklər nəticəsində Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya vuruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin uşaqları, şəhid ailələrin üzvləri, valideynləri itirmiş və valideynlərin himayəsindən məhrum olmuş uşaqlar, məcburi köçkün statusu olan şəxslər, birinci və ikinci dərəcəli əlilliyi müəyyən edilmiş şəxslər, o cümlədən sağlamlıq imkanını məhdud 18 yaşına qədər olan uşaqlar, həmin o fərman əsasında ümumiyyətlə imtahanlarda iştirak edəndə büdcə hesabına iştirak edəcəklər. Məlikə Abbaszadə bildirdi ki, gələn həftə qəbul imtahanlarının tarixi elan olunacaq. O, həmçinin buraxılış imtahanlarında iştirak edə bilməyən şagirdlərlə bağlı məsələyə də aydınlıq gətirdi. Həmin şagirdlər, 11-ci sinifin şagirdləri kim buraxılış imtahanlarında iştirak etməmişdir, onlar da həmin o tarixdə onların regionunda keçirilən imtahanda iştirak edəcəklər. Biz bunu təmin edəcəyik. Bunun üçün onlara xüsusi qeydiyyat keçmək lazım deyil. Biz məktəblərə məlumat veririk və onlar demək həmin o imtahanda öz yerini alacaqlar və orada imtahan verəcəklər. Təbii ki, onlar üçün bu imtahanda iştirak pulsuzdur, çünki onlar buraxılış imtahanlarını verirlər. Bu ilin məzunlarına aiddir. Əvvəlki ilin məzunları isə mən məsləhət görərdim ki, elə birinci gündən sənədlərini təqdim etsinlər. Məlikə Abbaszadə bildirdi ki, bu ildə ali təhsil müəssisələrində 1-ci-4-cü ixtisas qrupları üzrə qəbul imtahanı 2 mərhələdə həyata keçiriləcək. Lakin koronavirus pandemiyası ilə əlaqədar vəziyyətdən asılı olaraq, qəbul imtahanlarının 2-ci mərhələsinin 2-ci cəhdi keçirilməyə bilər. Buna görə də abituriyentlərin 1-ci cəhdə iştirakı tövsiyə olunur. O həmçinin əlavə etdi ki, abituriyentlər eyni zamanda ali təhsil müəssisələrinin həm 1-ci-4-cü ixtisas qruplarına daxil olan ixtisaslar, həm də 5-ci ixtisas qrupuna daxil olan ixtisaslar, o cümlədən tam orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinin ixtisasları üzrə müsabiqədə iştirak edə bilərlər.